Esmira xanım. Bəli. Qaynanan gəlib. Hörmətli Fatma xanım, ilk onu öncə bundan başlayayım. Niyə 18 il nəvənizə aliment verməmisiniz? 18 il yox, əvvəl poçtdan göndərmişik. 30 şirvanı idi. İnkar eləyə bilməz. Onun bibisi ilə mən bir yerdə işləmişəm. Bibisi ilə nağd göndərmişəm. Neçə yaşına qədər aliment verirsiniz? Yox, mən yalan danışa bilmərəm. Tamam verməmişəm. O zaman neçə dəfə aliment verirsiniz? Nağd vermişəm. Hesabına, mən hesab, adı nədir? Yaxşı, neçə yaşına qədər nağd pul verirsiniz? O nə qədər mənə müraciət edib və heç vaxt mən onu atqaz eləməmişəm. Nə vaxtsa müraciət eləmişsiniz? Mən heç vaxt müraciət eləməmişəm. Bu uşaq atasının üzünü görmədi. 2 ildir bunun atası ölüb. Niyə gizlətmişsiniz? Ona görə ki, onun atası sağ idi. Dedi ki, mənə bilsə ki, atam mənim başıma bir iş gəlib, o da ürək xəstəsidir. Biz onun atasını həmişə qorumuşuq. Mən Esmiranın bibisinə demişəm ki, mənim ürəyim gəlmir ona deməyə. Xahiş edirəm, səndir. O da deməyib, gecikdirib. Necə olur ki, siz varidatdan imtinanı deyə bilirsiniz, amma atanın ölüm xəbərini deyə bilirsiniz? İndi onun bibisidir, mən deyə bilmədim. İmtinanı nəyə görə elədiyimi mən o uşağa başa saldım. Yaxşı, imtina elədi, onun payı özündən keçir sizlərə axı. Siz onun payını qaytaracaqdınız? Qaytaracaqam. Nə var? Mən heç vaxt. Yox, qoy bir vərəsə döyürəm. Hə, onu bilin. Hələ vərəsəlik almamışam axı. Qarışıq vərəsəlik olmasın deyə uşağı apardınız. Niyə anaya demədiniz ki, bu imtina üçün aparıram onu? Mən onu birinci apardım, Şuşadakı evi. Asan xidmətdə apardım başamının adına, uşağın adına. Onun çünki bəylər onun babasının adıdır. Elə bu ev o uşağa düşür, elə daha heç kimin adına yox, birbaşa birinci onun adına keçirilirsə. Anasının da xəbəri var idi, anası ilə bir yerdə gedib ərzə yazmışıq. Siz bilirsiniz ki, o alınmayan işdi ona görə. Yox, yox, yox. Niyə alınmayandı? Siz özünüz də bilirsiniz ki, indi Şuşaya köçürülmək, köçürülmədən sonra o torpaq məsələlərinə baxılacaq. Yəni, ilkin mərhələ budur, siz ona görə bunu eləmişsiniz. Nağıl danışırsınız ki, mən onu yaxşılığı üçün atasının ölməyini demədim. Necə atasının ölməyini deməyə bilməzsən? Sən niyə deməmsən? Niyə? Nail bəyin dediyi saziş nə vaxt istəyir? Nə vaxt istəyir o vaxt? Sabahları olar. Olar. Siz burada dediyiniz var ha ki, mən bu uşaqları bu şeylərə görə gələcəkdə dava qırğın düşməməsi üçün, bəli, və mən öz həmən bu iş düzələndən də sonra bu uşağın da payını verəcəm. Bunu yazırsınız da. Mən onun payını ayıracağım, ayıracağım. Nəvəndir, sarıl. Ay bəylə. Sarıl nənə. Sənin ölən oğlunun yadigarıdır bu. Bəli, bu beni... İndi nə vaxt görüşürsünüz belə indi? Bu dəqiqə belə Nail bəy onu eləyə bilər. Mən həmişə hazırım. Mən bircə söz, mən bu... Hamısı mənim əlimə bərəsəlik gələndən sonra... Yox, onu bilirəm, onu bilirəm. Mən uşağımın payını ayıracaq. Bak, bunu yaz. O formada rəsmiləşdirək də. O formada da, hə, elə. Ki, aramızda razılaşma olub. Ona görə imtina eləyib ki, tam cəmləşəndən sonra ona qanun üzrə çatan bütün payı şəxsən təqdim eləyəcək. Şəxsən təqdim eləyəcək. Onu yazsın. Yazsın. Hə, vəsəl. Sabah gəlirsiniz. Belə indi mən bir də sabah gəlməyəm. Notarisa gedək indi elə onda. Hə, götür gedin notarisa. Gedin, onda onu hazırlatdıraq. Gedin, gedin, tez gedin. Asan xidməti artıq çatdı, Zemfira xanımın bacısı. Görək indi orada o sənət imzalanacaqmı? Hal-hazırda burada bax, Nail bəydən birlikdə, vəkilimizlə birlikdə Zemfira xanımın qaynanası, Esmira xanımın qaynanası asan xidmətə çatdı. Görək nələr olacaq? Müzik